Fevralın 21-də işğalçılar Donbasda ateşkəs rejimini 84 dəfə pozub. Ukrayna kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, atışma nəticəsində 2 Ukraynalı əskər həyatını itirib, 12-si isə yaralanıb. Bildirilir ki, qarşı tərəf müxtəlif çaplı silahlardan, qumbara atan və artilleriyadan istifadə etməklə ateşkəsi pozub. Yaralılar müxtəlif dərəcəli bədən xəsarətləri ilə tibb müəssisələrinə yerləşdirilib. Birləşmiş Qüvvələr Komandanlığı həlak olanların ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verib. Gün ərzində Rusiya Federasiyasının silahlı qüvvələri tərəfindən 3 qanun pozuntusu qeydə alınıb. Qeyd olunur ki, onlardan ikisi Minsk razılaşmaları ilə qadağan olunmuş silahlardan istifadə etməklə baş verib.